Abbasxan, yuxulusan bilirəm, amma yazmalısan. Yenə gecə düşdü səssiz və dərin. Sən yazmadın mənə, getdin yenə din. Yuxuluyam dedin bir bəhanə daha. Amma ürəyim qaldı savabsız sabaha. Telefon əlində, amma söz yox hələ. Bir gecə xeyir desən, yetərdi mənə. Yuxu gəlsə də gözlərin qapansa, sevgilim yaz mənə, axı qəlbim yansa. Bil ki bu sevgi gözləmir saat, o cavab istər, nə yuxu, nə rahat. Bir kəlmə yaz, qoy dinclik tapsın içim. Çünki sənsiz susur hər gecə biçim. Səni hər gecə gözləyirəm səssiz. Yazmayanda darıxıram sənsiz. Hər bəhanən gülüş gətirsə də dilimə. Ürəyim ağlayır sənsiz gecəmə. Yuxu şirin ola bilər, bilirəm. Amma sevgi yatmaz, bunu sən də görərsən. Sevən insan yazır, hətta gözləri yumulsa. Çünki eşq danışar, sükutla da qopsa. O yazacam sabah deyən səsin, gecəni yandırır, olur nəfəsin. Bir mesaj, bir kəlmə çox deyil ki, əzizim. Sadəcə yaz ki, bilirəm, var hələ gizlin izin. Sevgilim, sən yatdıqca mən yazıram. Sənin adını qaranlıqda axtarıram. Səni düşünmək yazmaqdan gözəldir. Amma səndən gələn söz hər şeyin özəyi. Yuxulusan bilirəm, bu gecə də beləcə. Amma yaz mənə bircə dəfə də gecə. Yaz ki varam, yaz ki hiss edirəm səni. Yaz ki yuxularda daşıyır məni sənə. Səsləndirdi Yaqub Mustafayev.